Salam uşaqlar, hər birinizi yenidən xoş gördük. Bugün mən sizinlə yenidən Azərbaycan dərsini keçəcəyim və mövzumuz məktəbdə bir gündür. Uşaqlar, mətni oxumasından əvvəl gəlin qısa bir müzakirə aparaq sizinlə. Biz keçən dərsimizdə anaya məktub mövzusunu oxuduq və orada gördük ki, insanlar üçün ünsiyyət çox vacibdir və insanlar öz hiss və düşüncələrini, xoş anlarını başqaları ilə bölüşməyi çox istəyirlər və bu onları xoşbəxt edir. Uşaqlar, bir anlıq düşünsək ki, siz başqaları ilə ünsiyyət qura bilmirsiniz, danışa bilmirsiniz, öz hiss və həyəcanınızı başqalarına çatdıra bilmirsiniz. Necə hiss edərsiniz? Bu sizi xoşbəxt edərmi? Belə yaşamaq istəyərsinizmi? Hə, əgər mənim fikrimi soruşsaz, düzünə qalsa, mən belə istəmərəm. Çünki mən öz xoş günlərimi, həyatımda baş verən xoş məqamları dostlarımla, yaxınlarımla bölüşməyi xoşlayıram. Həm də istəyirəm ki, onlarla hər gün ünsiyyətdə olum. Şolar, əminəm ki, siz də bunu istəyirsiniz. İndi isə gəlin, mətnimizi oxuyaq. Məktəbdə bir gün. O gün İlkin dərsə hazırlıqsız gəlmişdi. Müəllimin ondan ev tapşırığını soruşacağından çox qorxurdu. Məktəbə yaxınlaşanda həyəcandan ürəyi tir-tir əsirdi. Öz-özünə düşündü. Nə olaydı? Görünməz olaydım. Müəllim məndən dərs soruşmayaydı. Dərs başladı. Müəllim bir-bir uşaqların adını çəkir, dərsə gəlməyənləri jurnalda qeyd edirdi. Öz adını eşidən İlkin yavaşca, "Buradayam," deyə dilləndi. Uşaqlar ətrafa boylandılar. Müəllim də biraz susub sinifə göz gəzdirdi. Müəllim, mən buradayam, deyə İlkin bəkdən qışqırdı. Görəsən, İlkinə nə olub ki, dərsə gəlməyib, deyə müəllim jurnalda nə isə qeyd etdi. İlkin sevincindən dik atıldı. Oho, deyəsən, mən doğrudan da görünməz olmuşam. O, sinifdə gəzib qızlardan birinin saçını dartdı. Başqa birinin qələmini yerə atdı. Sinifdə çaxnaşma düşdü. Hamı bir-birini günahlandırıb müəllimə şikayət edirdi. İlkin o ki var dəcəllik etdi. Onu nə görür, nə də eşidirdilər. Bəli, indi İlkin tam sərbəst idi. İstədiyini edə bilərdi. O, məktəbdən çıxıb yaxındakı dükana getdi. Dükandakı soyuducudan bir dondurma götürüb satıcıya yaxınlaşdı. Pulu ona uzadıb dedi. Zəhmət olmasa dondurmanın pulunu çıxın. Satıcı ona fikir vermirdi. Öz işində idi. İlkin özünü itirdi. Nə edəcəyini bilmirdi. Öz-özünə düşündü. Dondurmanı götürüb pulunu ödəmədən gedeyim? Yox, yaxşı deyil. Axı, bu oğulluq sayılır. Nə olsun ki, məni heç kim görmür? O, dondurmanı yerinə qoyub, dükandan çıxdı. İlkin evə qayıtdı. Mətbəxdə anasına yaxınlaşdı. Ana, mən gəldim. Ancaq anası ona fikir vermədən yemək pişirirdi. İndi İlkin balam gələcək. Mənim yeməyim isə hələ hazır deyil. İlkin qonaq otağına gedib, üz üstə divana uzandı və boşluq ağlamağa başladı. Mən daha görünməz olmaq istəmirəm. İstəyirəm ki, anam məni görsün, yoldaşlarım mənimlə oynasın. Müəllim məndən dərsi soruşsun. Gianni Rodari'nin Görünməz Tanina hekayəsi əsasında. Şualar, mətnimizi oxuduq. İndi isə gəlin, dərsliyimizdə verilmiş birinci tapşırığı yerinə yetirək. Birinci tapşırıqda bizə mavi boşluğun yerinə hansı sözün uyğun gəlmədiyini soruşur. Biz mətni oxuduq və orada axırıncı abzasda bir mavi boşluq var idi. Biz onu indi burada sözləri təhlil edərək tapacağıq. Deməli, gəlin elə birinci sözdən başlayaq. Hönkür-hönkür. Şolar, hönkür-hönkür ağlamaq sözü ilə hər zaman birlikdə işlədir. Belə ki, insanlar bəzən əhvalları pis olanda, nəyəsə keyfləri pozulanda və yaxud da qəmgin olanda onlar ağlamağa başlayırlar və bu zaman onlar bəkdən qışqıraraq ağlayırlar və bu hönkür-hönkür ifadəsi ilə işlənilir. İkinci sözümüz mat-matdır.
Mat-mat sözü isə uşaqlar, hər hansı bir hadisəyə, hərəkətə insanların dinməz və hərəkətsiz olan reaksiyası mənasında işlənir. Yəni, bir hadisə baş verir və insanlar nə edəcəyini bilməyəndə mat-mat təəccüblə donub baxırlar. Bu ifadə isə həmin anda işlədilir. Və sonuncu, için-için sözü isə bu da ağlamaq sözü ilə işlədilir. Lakin, hönkür-hönkür sözünün əksi olaraq, bu, daha çox içdən ağlamaq, heç kəsə bildirmədən, sakit ağlamaq mənasında işlədilir. İndi isə gəlin görək, bizim mətnimizdə hansı söz bu hissəyə uyğun gəlmir. Deməli, ilkin qonaq otağına gedib, üzü üstə divana uzandı və bəli, mat-mat ağlamağa başladı. Bu, uyğun gəlmir. Ancaq biz burada hönkür-hönkür ağlamağa başladı deyə bilərik. Eyni zamanda da ilkin bunu heç kəsə bildirmədən için-içində ağlaya bilər və biz orada için-için sözünü də işlədə bilərik. Şolar, biz mətnimizi oxuduq. Gəlin isə sizinlə birlikdə mətnimizin mövzusunu və ideyasını müəyyənləşdirək. Lakin əvvəlcə gəlin, mətnin mövzusu və ideyası nədir, onu bir müzakirə edək, sonra isə sizinlə birlikdə bunun cavabını tapacaq. Uşaqlar, mətnin mövzusu odur ki, yəni həmin mətində nədən danışılır, həmin mətnin məzmunu nədir, hansı hadisələr baş verib, bu mətnin mövzusu adlanır. Yəni, mətnində nədən danışıldığı? Mətnin ideyası isə mətindəki əsas fikir, ideya. Yəni, biz o mətni oxuyarkən, o mətin bizə nə öyrətdi? Orada müəllif hansı fikri bizə əsas çatdırmaq istəyirdi? Bu, mətnin ideyası adlanır. İndi isə gəlin, biz öz mətnimizin mövzusu və ideyasını tapaq. Mətnimizin adı Məktəbdə Bir Gün idi. İndi istəyirəm ki, siz bir neçə mətnin mövzusu ilə bağlı öz fikirlərinizi səsləndirəsiniz. Məsələn, bizim mətnin mövzusu nə ola bilər? Biz artıq oxumuşuq, mətni bilirik. Ola bilər ilkinin başına gələn hadisələr və yaxud da ilkinin məktəbdə keçirdiyi bir gün və yaxud da ilkinin görünməz olmaq istəyi və s. Deməli, biz bunu ümumiləşdirsək, görünməz olmuş bir uşağın başına gələn hadisələr bizim mətnin mövzusudur. İndi isə mətnin ideyasını düşünək. Bu mətn bizə nə öyrətdi uşaqlar? Bəli, ünsiyyət bizim üçün vacibdir. Biz istəyirik ki, öz yaxınlarımızla, dostlarımızla danışaq. Bəli, xoş günlərimizi onlarla bölüşək. Deməli, biz bunu qısa ümləşdirsək, mətnimizin ideyasını isə belə qeyd eləyə bilərik ki, başqaları tərəfindən eşidilmək, duyulmaq hamı üçün vacibdir. Bu isə bizim mətnimizin ideyasıdır. Uşaqlar, biz mətnimizin mövzu və ideyasını sizinlə birlikdə müzakirə etdik. Gəlin, bir tapşırıq işləyək. Tapşırığımızda hekayədə əsas fikrin nədən ibarət olduğu soruşulur. Gəlin, variantları oxuyaq. İnsan çox istəyəndə görünməz olmağı bacarır. Başqaları ilə ünsiyyətdə olmaq insan üçün çox vacibdir. Dükandan bir şey alanda pulunu ödəmək lazımdır. Düşünək. Bəli, biz ikinci variantı burada mətnimizin əsas fikri kimi götürə bilərik. Doğrudan da mətnimizdə əsas ideya oydu ki, başqaları ilə ünsiyyətdə olmaq insan üçün çox vacibdir. İndi isə gəlin uşaqlar, dərsliyimizdə 6-cı tapşırığı sizinlə birlikdə yerinə yetirək. Burada siz iki cədvəl görürsünüz və cədvəldə biz uyğunluğu müəyyən edəcəyik. Deməli, birinci səslər, sözlər və cümlə verilib, ikinci isə cümlələr verilib və biz uyğun fikirləri birləşdirəcəyik. Gəlin əvvəlcə baxaq birinci səslərə. Deməli, səslər oxuyaq verilmiş variantları. Bitmiş fikir ifadə edir. Xeyr, bu bitmiş fikir ifadə etmir. Birləşib söz yaradır. Müəyyən məna bildirir. Xeyr, siz düz deyirsiniz. Birləşib söz yaradır. İkinci sözlər. Bəli, müəyyən məna bildirir. Və nəhayət sonuncu cümlə bitmiş fikir ifadə edir.
Aferin uşaqlar. Biz burada səslərdən danışdıq. Gəlin səslərlə bağlı biliklərimizi qısa olaraq bir xatırlayaq. Danışarkən tələffüz etdiyimiz səslər danışıq səsləri adlanır. Və biz bilirik ki, danışıq səslərinin yaranmasında danışıq üzvləri fəal iştirak edir. Dodaqlar, dil, səs telləri səslərin yaranmasında daha fəal iştirak edir. Bəs uşaqlar, siz deyə bilərsiniz, danışıq səsləri müxtəlifliyinə görə neçə yerə bölünür? Bəli, doğrudur, danışıq səsləri iki yerə bölünür. Sait səslər və samit səslər. İndi isə gəlin, sait səsləri birlikdə sadalayaq. A, I, O, U, Ə, E, İ, Ö və Ü. Uşaqlar, yadınızda qalsın ki, səslər yazıda mötərizə işarəsi ilə qeyd olunur. İndi isə gəlin, sait səslərə aid xüsusiyyətləri yadımıza salaq. Birini mən deyəcəm, sait səslər ağız boşluğundan sərbəst çıxır. Bəli, bəli, sait səsləri asanlıqla uzatmaq olur. Siz bilirsiniz ki, sait səslər müxtəlif olur və bu müxtəliflik tələffüz zamanı dilin, dodağın, çənənin hansı vəziyyətdə olmasından irəli gəlir. Növbəti dərslərdə biz bu haqda daha geniş danışacağıq. Və sonuncu, mən hardasa heca eşitdim. Bəli, doğrudur. Sait səslər heca əmələ gətirir. Siz artıq bunu bilirsiniz. Biz sözdə saitlərin sayını saymaqla hecanı müəyyən edirdik. Afərin sizə uşaqlar. Gəlin, təkrar etdiyimiz biliyimizi bir daha möhkəmləndirmək üçün dərsimizdə verilmiş tapşırıq onu işləyək. Tapşırıq onda cümlələr verilib, həmin cümlələr səslərin necə yarandığını ifadə edir. Gəlin, həmin cümlələri oxuyaq və səsləri müəyyən edib yerinə qoyaq. Birinci cümlə, alt dodaq üst dişlərə toxunaraq hava axınına mane olduqda mənimlə birlikdə edirik, V səsi yaranır. Bəli, uşaqlar, afərin sizə, mənimlə birlikdə edirik. İkinci, ağız geniş açılaraq hava axınının sərbəst çıxmasına biz artıq bilirik. Sərbəst çıxırsa, deməli, bu sait səsdir. İmkan yaratdıqda, bəli, əl səsi yaranır. Dil üst dişlərə, dilinizi üst dişlərə toxunduran zaman hava axınına mane olduqda L səsi yaranır. Dodaqlar büzülüb irəli uzanmaqla hava axınına azacıq mane yaratdıqda U səsi yaranır. Afərin uşaqlar, siz də mənimlə birlikdə etdiniz və uşaqlar, dərsimizin artıq sonudur. Sağollaşmazdan əvvəl mən sizə bir neçə tapşırıq vermək istəyirəm. Tapşırığınız dərslikdəki səhifə 13 və 14-də olacaq. Deməli, 5-ci, 8-ci və 9-cu tapşırıqdır. 5-ci tapşırıqda siz ilkinə məktub yazacaqsınız, mətni oxudunuz, ilkinin hərəkətlərlə tanış oldunuz və siz onun hərəkətlərinə öz münasibətini bildirəcəksiniz. 8-ci tapşırıq burada hərflər verilib və hansı hərfin rəngi səhv verildiyini sizdən soruşur. Siz artıq bunu edə biləcəksiniz, mən əminəm. Və sonuncu, dəftərinizdə bu sxemi çəkəcəksiniz və ona uyğun sözlər yazacaqsınız. Gördüyünüz kimi burada hər deməli, qırmızı və göy kvadratlar var və hər biri müxtəlif rənglərdədir. Qırmızı və göy, qırmızı rənglərə saitlər, göy rənglərə isə samit səslər yazacaqsınız. Belə uşaqlar, dərsimiz artıq yekunlaşdı. Sağ olun, gələn dərslərdə görüşənə dək. Hələlik! Hello everyone, how are you? I am fine, and you? Are you ready for the lesson? So today we learn letters. The first letter is A. Letter A says A. Letter A gives us A sound. So A
says a. A, capital A and small a. Can you try to draw it? You go up and down and cross. So one, two, three. How to draw this small a? It just from up, you go down. Just make a circle and one line down. Are you ready for the words? So let's start. A says a, so a, apple. Can you see apple? A, apple. The first letter is A. A says a, apple. A, apricot. Can you see apricot? A, apricot. A, X. Can you see letter A? A, X. This is X. A, X. A, ant. A, ant. Letter A. Letter A says A, so ant. And here? Alligator, alligator. Can you see alligator? What color is it? Yes, it's green. A green alligator, alligator. Thank you. And now let's see if you remember the words. So first, what is this? Apple, a, apple, that's right. Here, can you guess? With a, apricot, that's it, apricot. Another one, with a sound, ant, that's right, ant. Another, can you guess? Do you remember? X. A, X. And the last, the biggest one is alligator. A, alligator. That's right. And now, please guess the word. I will tell you the color. So the first one is orange. It's orange. Which of this is orange? Can you guess? That's right, apricot. Apricot is orange. Now another one, it's brown. Can you guess which of this is brown? That's it, ant. Ant is brown. Ant is brown. That's right. Next, it's green. It's big and it's green. It's wild animal. What is this? Alligator. Alligator. That's right. Another one. It's brown again. It's brown and very sharp. What is this? X. That's it. X. So what is left? Please look. What is left? A, apple is left. Do you like apples? Good. I like apples too. And now let's try to read. So a, apple, apple, apricot, a, apricot. This is the picture of apricot. A, X, for you, X, A, X. So, ant, ant, do you remember ant? Here, for you, ant. And the last is
Alligator. A. Alligator. Let's look at the picture. That's it. But A, B, C, letter A, here says A, not A. A, B, C, and angel, A, angel. Here letter A says A, angel. Here letter A says A, angel. Can you see angel? And one more. And animals, eh, animals, animals. So, A, B, C, let's try to read. A, B, C, not A, but A, A, B, C, the alphabet, A, B, C, angel, angel. Here, angel. And animals, animals, lots of animals. Now letter B. Letter B says B, B, B. So let's try to draw letter B. You go down, so you go up and make a circle twice. For small letter B, just go down and make a half circle. Letter B says B, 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 capital B and small B. Please remember. Let's look at the words. So B says B, B, book. Can you see? B, B, book. Repeat after me, please. B says B, B, bag, school bag, bag. Ball, B, B, ball, ball, B, B, ball. Banana, B, B, banana. Balloon, B, B, balloon. And now let's see if you remember these words. So the words with the sound B, please. What is this? Balloon. That's right, a green balloon. What is that? With B, B sound. Bag. That's right, a bag. Bag. Another one. With B sound. B, B, banana. Next, B, B, book. That's right. And the last one, ball. B, B, ball. So now, please listen to me. I will tell you the colors and you will guess. So, it's green. It's round and it's green. What is it? With B sound. That's it. Balloon. B, B, balloon. It's yellow. It's yellow and long. Yellow and long. What is that? With B, B sound. Banana. It's brown. You read it. It's brown color and you read it. What is this? It's a book. That's right. Another one. It's pink. It's pink. And you can carry things in it. You can carry things in it. You take it to school. What is it? It's pink with B sound. It's bag. So what is left? What is left with B sound? Of course, ball. B, B, ball. That's it. Thank you. And now let's read the words. B, B, ball.
ball, b b bag. For you, bag. Can you see bag? B b book. Brown book, brown book. B b banana. This is a banana. And the last one was b sound. Can you read it, please? B b balloon. That's right. A green balloon. Today we have studied letter A, which says a, a, and a, and letter B. Please remember, letter A says a, a, apple, and letter B says b, b, ball. Thank you very much. I'll see you next time. Bye-bye.